Mənə ağzına gələn komment yazanlara həsr olunur. TikTokda nə gözləyirlər, nə gözləyir onları qoyun baxsınlar. Yazın, deyirsin, dəyəmişəm. Ay, sağ ol. Biraz yuxarı. Yuxarı birinci. İndi möhkəm zərbələr. Ya Allah. Qısa kurşu içimli. Mənim məhv edici. Alo. Ətər də qayfın var. Nə gözləyir o komment yazanları? Oğuz, sən yaxşısan? Yaxşı. Allah.